2003-cü ildə ailəmizin boğazından kəsib 5-6 nəfərlə dövlətin xeyrinə öz cimimizdən artisan vurdumuşuq. Dövlətin xeyrinə. İndi dövlət də xahiş edirik bizə bir artisan kömək eləsin ki, pambığımız yanmasın, yoncamız yanmasın, taxıl əkirik yanır, qarqudal əkirik yanır. Kanalımıza müraciət edən Ağcabədi rayon Boyat kənd sakini Məzahir Əhmədov bildirir ki, kənddə artisan quyusu yoxdur. Əlavə edir ki, 2003-cü ildə bir neçə kənd sakini ilə birgə özləri artisan alıblar, lakin hazırda kənddə istifadəyə yararlı quyu olmadığından onların əkin sahələri susuz qalıb. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu məsələdə onlara yardım edilməsini xahiş edir. Boyat kəndində pambığı əhmişik su qıtlığından zulüm çəkirik. Xahiş edirik prezidentdən ki, baş icra nümayəndəsinə nətər deyim, məlumat versin, kömək üçün xahiş edirik ki, bizə bir artisan istəyirik. Artisanımız yoxdur. Bizə bir vacib artisan lazımdır. 2003-cü ildə ailəmizin boğazından kəsib 5-6 nəfərlə dövlətin xeyrinə öz cimimizdən artisan vurdumuşuq. Dövlətin xeyrinə. İndi dövlət də xahiş edirik, bizə bir artisan kömək eləsin ki, pambığımız yanmasın, yoncamız yanmasın, taxıl əkirik yanır, qarqudal əkirik yanır. Cənab Prezident dəfələrlə demişdi ki, pambıq əkin sahəni, pambıq bolluğu olsun, biz də əymişik, su dərdindən problemdir, xahiş edirik. İcra nümayəndəsinə, icra hakimiyyətinə məlumat veririk, deyirlər, sabah olacaq, bir suyun olacaq, ancaq yoza-yoza gedirlər, məhsulumuz xarab olur. Məhsulu əldə eləyə bilmirik. Filan qədər xərç çəkmişik, indi onun altından çıxmaq lazımdır. Borcumuz ona icra nümayəndəsinə də deyirik, o da icra hakimiyyətindən istəyir ki, tapşırıq versin ki, bizə artisan vurulsun. Xahiş edirəm prezidentdən, cənab prezidentdən icra hakimiyyətinə məlumat versin, xəbərdarlıq eləsin ki, bizə vacib olaraq bir artisan vurulmağına kömək etsin. Xahiş edirik, taxıl əhməyə su, pambıq əhməyə su imkanımız yoxdur.